Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanlı aparıcının canlı efirdə halı pisləşdi. Reanimasiyaya yerləşdirilib Kanal S-də yayımlanan Xeyirli Axşamlar əvəlişində gözlənilməz hal yaşanıb. Milli Az bildirir ki, canlı efir zamanı aparıcı Anar Vaqifoğlunun qəfildən halı pisləşib. Təzyiqi qalxdığı deyilən aparıcıya ilk yardımın da faydası olmayıb. O, efirdən birbaşa xəstəxanaya aparılaraq reanimasiyaya yerləşdirilib. Sözü gedən görüntüləri təqdim edirik.